Milli Məclisin deputatı bəstəkar Novruzəli Aslanovun qızının toyu olub. Məclis Bakının tanınmış restoranlarından birində baş tutub. Millət vəkilinin qızı Günel Aslanovanın toyunda Novruz Aslanın həmkarları, ictimaiyyət nümayəndələri, mədəniyyət sahəsindən tanınmış şəxslər iştirak ediblər. Əməkdar artistlər Lalə Məmmədova, Vasif Məhərrəmli, müğənni Nataban Həbibi və başqaları səhnədə yer alıblar. Məclisdən videoları toy idarə edən aparıcı Azər Axşam Instagram hesabında paylaşıb. Qeyd edək ki, 58 yaşlı Novruz Aslan İsmayıllıdan 4 çağırış deputat seçilib.